Ve yine de Allah'ın sözüyle gelirim. Bu bizim günümüzün başlanması için gündelik Allah'tan gelen sözdür. Ve bu sözle Allah bizi temin etmek istiyor. Allah istiyor ki onun sözü bizim hayatımızda güclü təsirine malik olsun. Allah bu sözü ondan ötürü verir. Allah öz sözünü dedi ve olmayandan görünen şeyler yarandı. Allah'ın sözü hayat verendir. Allah'ın sözü qüdrətə ve değişikliklere malik olan bir sözdür. Çünkü o söz Allah'ın sözüdür. Allah'ın sözü büyük değişiklikler getiren sözdür. Allah bir defa söz dedi ve indi biz gördüğümüz kainatı görürük. Biz təbiyyəti görürük. Biz denizleri görürük. Biz təbiyyətin zenginliğini, güzelliğini görürük. Təbiyyətdə fəsillərin değişilmesini görürük. Biz 24 saatin hayatımızda necə keçdiyini, gündüzün gecəni əvəz edilməsini, gündüzün istiliğini, gecənin ulduzları ilə bəzənəli zənginliyini görürük. Bunu edən Allah'ın sözüdür. Allah dedi ve insan yaşayan can oldu. Allah'ın sözü müqəddəs kitabda yazılıb, İncil'de var ve Allah istiyor ki biz bu gündelik o sözə baxaq ve o kelama biz baxdıqda biz görürük kimdir bu Allah? Necədir bu Allah? Ve görmək olur ki Allah mümkünsüzlüğün Allah'ıdır. Yani senin hayatında ne mümkün değilse Allah için mümkündür. İsa bunu dedi Luka'nın müjdesinde, insan için geri mümkün olan Allah için mümkün idi. Bir gənc yaxınlaşıb soruşur, biz insan necə xilas ola bilər? İnsan necə günahlarından azad ola bilər? İnsan necə salih, müqəddəs olarak Allah'ın padşahlığını irs olarak ala bilər? İsa dedi, bu insan için mümkün değil. Mümkün değil. Ama Allah için mümkündür. Senin için mümkün olmayan bir şey o demek değil ki senin Allah'ın için mümkün değil. Senin hayatında alınmayan neyse o demek değil ki senin Allah'ın için bu da alınmayacak. Senin hayatının uğursuzluğu o demek değil ki senin Allah'ının uğursuzluğudur. Senin hayatında üzleştiğin problemler, çetinlikler, karşı durmalar hansı ki sende ruh məyusluğu yaradır. Hansı ki sen yadına saldıqda həvəsdən düşürsən, qolların düşür, amma sənin Allah'ın qolları düşür. Bugünləri sənin aləmdə olan məsələ, xoşa gəlməz vəziyyət, bəlkü övladlarınla olan münasibət, bəlkü valideyninlə, bəlkü bacı-qardaş arasında olan münasibət, bəlkü səni məyus edir və deyirsən, bu düzəlməyəcək, bu alınmayacaq, bu sənin üçün alınmayacaq. Sənin Allah'ın için isə mümkün olmayan bir şey yoxdur. Eşidirsiniz, bunu Allah bizim için deyir. Çünkü Allah için mümkün olmayan şey yoxdur. Luka'nın müjdəsi 1-ci fəsil 37-ci ayı. Yanınıza gəlir Hacan Cəbrail Mələk Məryəmlə danışır və onun qohumu Yelizavetanın yaşlı bir qadının hamilə qaldığını ona bölüşür və Məryəm üçün də bu çaşqın idi. Yəni yaşlı qadın necə hamilə qala bilər? Bu necə mümkündür? Biz insanların öz düşüncə tərzimiz, bizim ağlımız bizim nəinki özümüzü məhdudlaşdırır. Allah'ın bizim hayatımızda faaliyetini məhdudlaşdırır. Biz fikirləşirik ki, əgər mənimsə bu mümkün deyilsə, bu alınmayacaq. Bu təbiyyətcə mümkün deyil. Biz təbiyyəti yaradan kimdir? Bu fiziki olarak mümkün deyil. Biz fiziki qanunu yaradan kimdir? Biz fikirləşirik ki, bu necə ola bilər? Çünki təbiyyət belə gedir. Bu şeylər belə olur. Biz bu həyat axınını yaradan kimdir? Onun üzərində duran kimdir? Allah'dır. Sənin ibadət elədiyin Allah'dır. Sən ata çağırdığın Allah hər şeyin üzərində durandır. Və həmin o Allah'ın sənə deyir, mənim üçün mümkün olmayan bir şey yoxdur. Mümkünsüzlük Allah'a. Onun qarşına gələndə zəifliklərin, qorxuların, həyəcanın, alınmadığın işlər hər şey Allah'adır. Dağılmış münasibətlər, dağılmış ailələr, dağılmış ümidlər, həvəssizliyini də getir onun qarşısına.
Çünkü senin Allah'ın için mümkün olmayan bir şey yoktur. Planlar qur, məqsədlər qur, hədəflərini qur və onlara can at. Çünki sənin Allahın səni buna nail olmaq üçün kömək edəcəkdir. Yeni sahələr, yeni işlər, yeni münasibətlər, ya Rəbb sənə həmd olsun. Qoy bizim günümüzün başlanğıcı belə başlasın. Mən bu Allaha inanıram. Mən bu Allaha güvənirəm. Mənim ibadətim və mənim həyatımın həsri hər şeyə gücü çatan, hər şeyə həyat verən Allahdır. Yadınıza gəlir Marka müjdəsi 9-cu fəsil 23-cü ayədə İsa ona dedi, bacararsan nə sözdür iman edən üçün hər şey mümkündür. Eşidirsiniz? Öz danışığınızdan bacarmaram sözünü çıxardım. Öz dilinizə, öz söz ehtiyatınıza bunu əlavə edin. Mən iman etdim. Mənim üçün hər şey mümkündür. Bunu Allah öz sözü ilə bizi təmin edir ki, məhz bu sözə inanaraq iman qəhrəmanları ola və bizdən öncə yaşayan iman qəhrəmanları məhz bunda öz şəhadətlərini tapdılar. Mümkün olmayan şeyləri edə bilərəm mi demədilər. Onlar ibadət etdikləri Allaha baxaraq mümkün olmayan şeyləri mümkün etdilər. Alınmayanlar başqalarında, bunlar da alındı. Başqalarında işləməyən, bunlar da işlədi. Başqaları əldə edə bilməyib itirdiklərini, bunlar əldə etdilər. Hətta yazılıb ki, ölmüş qadınlar öz ərlərini diri kimi geri aldılar. Nədir sənin imanın? Nə qədərdir sənin imanın? Mümkünsüzlük Allahına daha da güvən. Çünki onun üçün mümkün olmayan bir şey yoxdur. Və mümkünsüzlük olan Allaha yaxınlaşır da mən qəsdən iki hissəyə böldüm. Çünki biri bizə stimul verir. Birinci sizə göndərdiyim mesaj bizim üçün stimuldur, əminlikdir, gerçəklikdir. Allahla canlı təmasdır. Amma Allah ancaq bizi öz sözü ilə təciz edib vundurkin, möcüzələr, xariqələr yaradan ancaq deyil, amma Allahın bizdə olan ənamını məqsəd yönlü istifadə etmək üçün yönətmək istəyir. Ona görə mən sizinlə Efeslər məktubu 4-cü fəsil 1-ci ayədən 5-ci ayəyə qədər danış, 6-cı ayəyə qədər üzr istəyirəm. 1-dən 6-ya qədər. Allahın sözü çox maraqlı deyir. Allahın sözü deyir beləliklə. Yadınıza gəlir, mən dünənləri danışırdım Allahın böyük məhəbbəti, geniş və dərin məhəbbəti. Bugün səhər Allahın mümkün olmayan şeyləri mümkün edən Allah haqqında danışdıqda, Allah bizim düşüncələrimizdə o dəyişiklikləri edərək hərəkətə keçən, iş görən insanlar olmağımız istəyir. Belə deyir, Rəbdə olduğunuz üçün, eşidirsiniz? Bütün bu şeyləri aldın, bütün bu vədləri aldın, bütün bu gücü aldın. İndi sən Rəbdəsən. Paul deyir, aldığınız çağırışa layiq şəkildə həyat sürün. Eşidirsən, Allah bunu sənə verdikdə, Allah sənə deyir ki, mən sənin üçün hər şey edən Allaham. Allah deyir, mənim məhəbbətim sənə tükənməz və bitməzdir. Mən sənə övladım deyib çağırdığım halda sadəcə söz deyil. Bunda, bu sözdə bütün hərəkət var. Bütün varislik, bütün ixtiyar, bütün güc, bütün məndə olan şeyləri sənə verdim. Və Allah deyir ki, mən sənə verdim o çağırışa layiq həyat yaşa. Nədir o layiq həyat? Nədir o layiq həyat? İkinci ayə buna cavab verir. Layiq həyat budur. Tamamilə itayətkar, həlim, səbirli olub bir-birimizə məhəbbətlə dözəm. Maraqlı sözlərlə başlayır, tamamilə itayətkar. İtayətkar, itayət etmək, tabi olmaq, qəbul etmək. Bilirsiniz, Allahın sözü itayətkarlıq haqqında danışanda ancaq orduda olan əskərlər kimi oldu, əlini başına atır və bütün əmrlərini yerinə yetirirsən, nə əmr olursa olsun onu yerinə yetirirsən. İtayətkar olmaq Allahın sözünə görə başqasını
özünü üstün tutmak, başkasına kulak asmak, başkasına məsləhətinə, təliminə özünü tabi etdirmek, başkasının xidmətini öz həyatında qəbul etmək, icazə vermək ki, başkası sənin həyatında fəal olsun. Bu məsihçilikdə itayət də məhz bu sözə görə dalsızən deyir ki, bir-birinizə məhəbbətlə dözün. İtayətli olmaq, başkasının xidmətini qəbul etmək. Və bilirsiniz, bu ayələr bizi Allahın cəmiyyətinin içinə salır. Bu ayələr bizi salır Allahın cəmiyyətinə və Allahın icmasında olmaq üçün bizi təmin edir. Heç vaxt, heç vaxt tənhalanma. Heç vaxt imanlı cəmiyyətindən ayrı durma. Özünü sal imanlılar cəmiyyətinə və imanlılar cəmiyyətində olgunan ki, orada tamamilə itayətkar və həlim olasın. Həlim dikbaş olmayan, sakit ruha malik olan, üsyankar, deyingən, özündən razı, boğalan, yuxarı özünü düşünən, özünü hamıdan ağıllı, hamıdan bilikli sayan deyil. Həlim ruhda gezəndir, sevincli ruhda gezəndir. Məhəbbət ruhunda gözəndir. Allahın kəlamı deyir ki, bizim Allahımız həlimdir. Sənin ibadət elədiyin Allah həlimdir. Sən necəsən? Davakar, üsyankar sözünü deyən, qoldan qüvvətli gücünü görsədən, əzəmətini görsədənsən, yoxsa Allahın kimi həlimlik ruhunda gezib. Sənə xidmət eləyən insanlara itayətini görsədirsən. İtaətli ol kilsənə, itaətli ol kilsəndə axsaqqallara, itaətli ol kilsəndə olan, cəmiyyətində olan imanlılara, onların xidmətini qəbul et, onların arasında olmağa sevin, özünü onların arasında payını götür və o payda qal. Bu sənin Allahının sənə görə iradəsidir. Səni təmin edən, öz sözünü verən, səni güclü şəxs edən Allah səni öz cəmiyyətinə salır. Və orada deyir ki, bir-birinizə məhəbbətlə dözün. Sizin bir-birinizi qəbul etməyiniz, bir-birinizlə bərabər qalmağınız səbəb məhəbbətdir. Allahın aramızda olan məhəbbəti bizi bir-birimizi daha da yaxın edir. Bir-birimizi xidmət etməyi, bir-birimizi qəbul etməyi, bir-birimizə qulluq etməyə güclü təmas verir. Burada deyir, ruhun birliyi sülh bağı ilə qorumağa çalış. Sülh yerləri axtar demir. Deyir ki, sən olduğun yerdə sülhü yara, sülhü qur, sülhdə ol. Nifaqa, davaya, söz gezdirməyə, dedikoduya səbəbkar olma. Sən barışıq, sülh, başqasının nüfuzunu qoruyan, başqasının mənafətini qoruyan, başqasının əvəzinə danışan, qoymuyursan ki, başqası tapdalansın, alçalsın, utansın. Sən sülh bağı ilə cəmiyyəti qoruyursan. Qoymuyursan ki, iblis hansısa bir insanı, bəzən də hətta imanını istifadə edərək ayrılıq getirir, nifaq salır, incili toxumu əkir. Bilirsiniz, bəzən beləmsi də olur. İmanlar bəzən də başqaları haqqında danışırlar, xüsusilə də xidmətçilər haqqında. Qoyma sənin yanında danışsınlar. Qoyma ki, sənin ürəyinə o pis toxumlar əkilsin. Əgər kimsə sənin yanına gəlirsə və bu müjdə zid olan münasibətlərlə başqası haqqında danışırsa, demən bu Allahımın ürəyinə görə deyil. Keçəkil mənlə. Qoy sülh bağı sən tərəfindən qorunsun. Ruhun birliyini sülh bağı ilə qorumağa çalış. Əlindən gələni et. Əlindən gələni et ki, o sülh bağı qorursun. 4-cü, 5-ci, 6-cı ayələr. Qoy bu bizim himnimiz olsun. Qoy bu bizim bu həftə üçün əzbərlədiyimiz. Əzbərlə bu sözləri. Əzbərlə bu sözləri, qoy bu sənin himnin olsun. Bilirsiniz, himn nədir? Hər bir respublikanın, hər bir ölkəni özünü təqdim etmək üçün simvolları var. Və himn musiqisi səslənəndə oradakı olan mahnılar o ölkədə olan vətəndaşların arasında olan münasibət, tələblər, davranışı haqqında deyir. Və himn sesi səslənəndə insanlar ayağa qalxırlar. Himni əzbərdən deyirlər. Qoy bu 4-cü, 5-ci və 6-cı ayələr
biz Mesihçilerin himni olsun. Əzbərlə bunu, gör necə seslenir. Çağırış aldıqda bir ümidə çağırıldığınız kimi bədən bir, ruh bir, rəb bir, iman bir, vəhdiz bir. Hamımızın Allahı və atası birdir. O hamı üzərində, hamı ilə və hamıdadır. Yadıma gəlir Milad bayramında gənclər bu sözləri təkrar deyirdilər. Onlar davamlı təkrar edirdilər. O hamı üzərində, hamı ilə və hamıdadır. Qoy bu sənin himnin olsun. İmanlılara baxdıqda bu himni yadına sal. O məndədir və ondadır. O mənim qardaşlarım və bacılarımdadır. Mənə verdiyi vədlər onların da vədləridir. Mənim ibadət elədiyim Allah onların da Allahıdır. Mənim ata dediyim səmavi ata onların da səmavi atasıdır. Ona görə mən onları qorumağa çalışacağım. Ayaq altına atmayacağım. Mən müdafiə eləyəcəm imanlılar cəmiyyətini. Mən müdafiə eləyəcəm bacılarımı və qardaşımı. Mən dizlərimi yerə atıb onlar üçün dua edəcəm. Çünki bədən birdir. Ruh birdir, Rəb birdir, iman birdir, vəhdiz birdir. Hamımızın Allahı və atası birdir. Gəlin bu sözləri əzbərləyək. Gəlin bu sözlərə bir-birimizi baxdıqda yadımıza salaq. Qoy bu bizim himnimiz olsun. O hamı üzərində və hamıdadır.